Vətən müharibəsindən sonra Qarabağda minalanmış ərazilərdə mütəmadi olaraq mülki və hərbi şəxslərin Qarabağda minaya düşməsi, ermənilərin minalanmış ərazilərin xəritəsini Azərbaycana verməsi məsələsi gündəmə gəlib. Ermənistan tərəf minalanmış ərazilərin xəritəsinin onlarda olmadığını iddia etsə də, hərbi ekspertlər deyilənlərin həqiqəti əks etdirmədiyi qənaətindədirlər. Axar Nüqtaz xəbər verir ki, hərbi ekspert Ramil Məmmədli bildirib ki, onlarda 90-cı illərdə Qarabağı işğal edərkən minaladıqları ərazilərin xəritəsi yoxdur. Amma bunu indiki vəziyyətlə əlaqələndirmək doğru deyil. Əks təqdirdə ermənilərin müharibəyə qədərki dövrdə minaya düşməsi faktına rast gəlmək olardı. Qeyd edək ki, beynəlxalq ekspertlər də iddia edirlər ki, Ermənistan tərəfi minaladıqları ərazilərin xəritəsini Azərbaycana verməyə borcludurlar. Əks halda bu hərbi cinayət hesab olunur. Ayaz Mütəllibov 2 gün parlamentin binasından buraxılmayıb. Daxili İşlər Naziri Tofiq Kərimova zəng edib ki, məni girov saxlayıblar. O da deyir, nə edim, sizi azad edim. Görün, dövləti nə günə salmışdılar. Yeni Sabah Nöqtası xəbər verir ki, bunu Azərbaycan naminə Alyans Partiyasının sədri Abutalib Səmədov deyib. Daxili İşlər Nazirinin əsas işi prezident qorumaqdır. Hakimiyyəti bu dərəcədə rəzil vəziyyətə salmaq olmazdı. Mütəllibovla danışıqlar aparılır ki, istefa versin. Təzyiqlərə görə istefa verir. İstefa ərizəsini də Bəxtiyar Vəhabzadə yazıb. Bəxtiyar Vəhabzadə çıxışında deyib ki, ərizəni iki variantda hazırlayıb prezidentə verib. İstefaya müzakirə edilsin ya da edilməsin. Mütəllibov isə müzakirəsiz variantı seçib. Ayaz Mütəllibov ərizəni oxuduqdan sonra ağlaya-ağlaya otağına qayıdıb. Səmədov bildirib. Qubanın icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev 200 nəfərin adını işə yazdırıb və kartlarını özü götürüb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu iddia ilə Xaçmazda yaşayan müstəqil jurnalist Cəmil Məmmədli çıxış edib. Jurnalist bildirib ki, icra başçısı rayon barədə araşdırma apardığını biləndən ona qarşı müxtəlif üsullarla təzyiqlər göstərir. Mən rayonla bağlı böyük araşdırma filmi hazırlayıram. Filmdə icra başçısının törətdiyi qanun pozuntuları faktlarla əks olunub. Rayona ötən il 525 kvot ayrılıb. İcra başçısı Qubada olan 31 icra nümayəndəsinə çağırıb, tapşırıb ki, 200 nəfər səssiz çıxmayan fağır adam tapsınlar. Onlar da tapıb. İcra başçısı fevral, mart, aprel aylarında 200 nəfərin kartına yatırılmış 250 manatı cibinə qoyub. O məbləğdən yalnız məmurlardan birinin Qubadakı villasının işıq pulu ödənib və salam. May ayında Prezident Administrasiyasının səlahiyyətli şəxslərindən biri Qubaya gələrək qanunsuz əməllərə son qoymağı, məsələlərin ciddi araşdırıldığını deyib və kart məsələsinə də toxunub. Bu iclasdan sonra mayın 8-9-10 arası həmin 200 nəfərin hamısı işdən çıxarılıb. Mən bunu araşdırmışam, əlimdə sübutlarım var. Təkcə kart məsələsini araşdırmamışam. Həm də icra başçısının bələdiyyə sədrlərini, icra hakimiyyətlərinin nümayəndələrini neçəyə təyin etdiyini, başqa qanunsuz əməllərini araşdırmışam. Onun mənə qarşı təzyiqlərinin heç bir əhəmiyyəti olmayacaq. Cəmil Məmmədli qarşılaşdığı təzyiqlərlə bağlı video müraciət də hazırlayıb. Ermənistanda bir sıra müxalifət üzvü hökumətin yay evinin yaxınlığında araq şüşələri qoyduğuna görə tutulublar. Axar Nöqtaz xəbər verir ki, bu barədə Mediaport məlumat yayıb. RPA Gənclər Qanadının rəhbəri Haik Mamijinyan sosial media hesabında belə yazıb. Sözün əsl mənasında polis fleşmob iştirakçılarına hücum edir. Xatırladaq ki, bugün gənclər əxlaqsızlara dəstək adlı fleşmob keçirərək hökumətin bağ evinin qarşısında Nikol Paşinyan üçün araq butulkaları qoyublar. Fransa Prezidenti Emmanuel Macron artıq NATO ilə mücadilə olunmasını mənasız saydığını bildirib. Konkret nöqtəsi xəbər verir ki, Fransız lideri artıq bu təşkilatın aktual olmadığını qeyd edib. Fransa dövlət başçısının sözlərinə görə Şimali Atlantika Alyansı vaxtı ilə SSRİ ətrafında qurulan və hazırda mövcud olmayan Varşava müqaviləsi təşkilatına qarşı dayanmaq üçün yaradılıb. Bəzən biz artıq olmayan bir ideologiya və ya təşkilatla savaşmağa davam edirik. Bu isə Avropanın özünün bölünməsinə gətirib çıxarır, deyə Emmanuel Macron bildirib. Macron BMT Təhlükəsizlik Şurasının da fəaliyyətini tənqid edib. Onun fikrincə bu qurum iki bölgəsəl münaqişələrin həlli vasitəsi kimi sıradan çıxıb. Məsələn, Şura ABŞ və Çin arasındakı gərginliyi önləyə bilərdi. Lakin Macrona görə Çin Xalq Respublikası çətin ki, bununla razılaşsın. Xatırladaq ki, 2 il bundan öncə Fransa Prezidenti NATO-nun beyin ölümü keçirdiyini söyləmiş, bunu da Amerika Birləşmiş Ştatının keçmiş prezidenti Donald Trump'ın qəzəbinə səbəb olmuşdu. Donald Trump fransızları nançorluqda suçlayaraq, əgər biz olmasaydıq, indi onlar alman dilində danışırdılar demişdi.
Müharibədə ermənilər Xankəndi, Xocavənd və Ağdərəni tərk etmişdilər. Rusiya sülh məramlı qüvvələri onları geri qaytardı. Bugün Rusiyanın sülh məramlı adında silahlı qüvvələri ermənilərin iddia etdiyi Artsaxın təhlükəsizliyi qarantıdır. Rusiya sülh məramlı adlanan silahlı birləşmələri konkret olaraq Azərbaycanın Dağlıq Qarabağda ermənilərin yaşadığı ərazilərdə öz suverenliyini bərpa etməyə mane olan əsas bariyerdir. Pravda.az xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullazadə deyib. Politologun sözlərinə görə Azərbaycan qəti şəkildə Minsk qrupunun danışıqlar oyununa gəlməməlidir. Qeyd edim ki, ermənilər Qarabağın Azərbaycanın tərkibindəki statusun olmamasını qeyri-mümkün hesab edirlər. Demək, Minsk qrupunun yenidən fəaliyyətinin və hər hansı danışıqların əsas mahiyyəti status dedikdə, burada əsasən Artsaxın müstəqilliyi tələb edilir. Bugün Xankəndidə Araya Kartunyan, Vitali Balasanyanın, Minsk qrupunun həmsədirlərinin status tələbi Azərbaycanın tərkibində olmayan ikinci erməni dövləti yaratmaqdır. Ona görə də Azərbaycan qəti şəkildə Minsk qrupunun danışıqlar oyununa gəlməməlidir. Xankəndində yaşayan ermənilər heç vaxt bizimlə birgə yaşayışı qəbul etməyəcək. Biz buna əmin olmalıyıq. Onlar silahlanıb yenidən bizə qarşı vuruşmaq haqqında düşünür. Son 200 ildə belə olub və prosesləri belə baxarsaq, yenidən eyni aqibətlə üzləşəcəyik. Ona görə də biz Xankəndidə erməni separatizminin başını əzməliyik. Mütləq şəkildə Laçın dəhlizində bizim postumuz olmalıdır. Ermənilərə biz yox, üçüncü qüvvələr nəzarət edəcəksə, demək növbəti təxribatlara hazır olmalıyıq və çalışıb Rusiyanı Qarabağdan çıxarmalıyıq. Qarabağ xanlığı ilə Rusiya çarlığı arasında bağlanan kürəkçay müqaviləsi əsasında ilk dəfə Qarabağa gələn Rusiya bizə qarşı erməniləri qaldırdı. 10 noyabr sazişi ilə 200 ildən sonra yenidən Qarabağa daxil oldu. Bu səfər onun qarşısında Türk-Azərbaycan tandemi var. İmkan verməməliyik ki, Rusiya ermənilərdən bizə qarşı istifadə etsin. Güclü şəkildə ordumuzu gücləndirməli, Türkiyə hərbi bazasını Ağdamda, Laçında yerləşdirməliyik deyə Məhəmməd Əsədullazadə xüsusi vurğulayıb. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan, ikinci prezident Robert Koçaryandan fərqli olaraq hakimiyyətdə yüksək vəzifə tutmaq niyyətində deyil. Yeni Sabah.az xəbər verir ki, bunu erməni siyasi ekspert Vigen Akopyan deyib. Ekspertin sözlərinə görə Sarkisyan son müsahibəsində heç bir halda yüksək vəzifə tutmaq fikrində olmadığını bildirib. Bununla yanaşı məsləhətçi olmağa hazır olduğunu qeyd edib. Qənaətimə görə Serj Sarkisyan partiyasını və özünü hakimiyyət dəyişikliyi prosesinə daxil etməyə çalışır. İndi bu proses davam edir. Sarkisyan yeni siyasi reallıqlar çərçivəsində öz mövqeyini tutmağa səy göstərir. Sarkisyanın artıq dövlət vəzifələrini tutmaq niyyətində olmadığını və müşavir statusuna sahib olmağı planlaşdırdığını elan etməsi post kardinal statusuna qayıtmaq planlarından xəbər verir. Akopyan hesab edir ki, 3-cü prezident kölgədən aktiv siyasətə təsir göstərməyə çalışacaq. Akopyan Ermənistanın gələcək başnaziri postu uğrunda mübarizədə Sarkisyan və Köçəryanın arasında fikir ayrılıqlarının olduğunu iddia edib. O, Sarkisyanın daha çox özünə yaxın adamın bu vəzifəyə seçilməsində maraqlı olduğunu dilə gətirib. İki keçmiş prezident arasındakı münasibətlərə gəlincə, ekspert bildirib ki, maraqlarının nə qədər üst-üstə düşdüyünü söyləmək çətindir. Bu anda eyni taktiki maraqlara sahibdirlər, ölkədəki hakimiyyəti dəyişdirmək. Bundan sonra bəzi danışıqlar ola bilər, maraqlar üst-üstə düşməyə bilər. Ancaq düşünürəm ki, ortaq bir rəqib meydana çıxarsa, maraqların yenidən üst-üstə düşməsi mümkündür. Rusiya Qarabağda separatçı hərəkatının il dönümünün qeyd olunmasına şərait yaradır. Niyə? Çünki Rusiya göstərməlidir ki, problem hələ də davam edir. Sülh məramlar da elə o səbəbdən buradadır. Əgər Azərbaycanın problem hesab etdiyi bütün məsələlər həllini tapacaqsa, Azərbaycanın suverenliyi bütün Qarabağ ərazisində bərqərar olacaqsa, bu deməkdir ki, sülh məramlı əməliyyatı zəruri edən səbəblər aradan qalxır və bu missiya başa çatmalıdır. Digər tərəfdən unutmayaq ki, Rusiya eləcə də qərbdə bir çox çevrələr erməni separatizmini legitim sayır. Putin Qarabağ mövzusunda sonuncu bir neçə çıxışında hadisələrin Sumqayıtdakı erməniləri qırğınları ilə başladığını, Qarabağdakı ermənilərin özlərini, öz ləyaqətlərini qorumaq üçün silaha sarıldıqlarını vurğulayıb. Yəni bu xəmir hələ qeyri-müəyyən bir müddət su aparacaq.
Rusya gah bizdən yana görünəcək, gah da bizim tələblərimizə həssaslıqla yanaşacaq. Məsələn, ermənilərin qərbdən gələn dostlarının Qarabağa buraxılmaması, bəzən də ermənilərdən yana görünərək və onların istəklərinə uyğun davranacaq. Bölgədə kommunikasiyaların Azərbaycan-Ermənistan, Rusiya-Azərbaycan-Ermənistan, İran-Azərbaycan-Ermənistan, Bakı-Ermənistan-Naxçıvan-Türkiyə. Rusiyanın nəzarəti və moderasiyası altında açılması da Moskvanın geosiyasi maraqlarına uyğundur və onun uzunmüddətli planlarından xəbər verir. Bu məsələdə illüziyalara qapılmaq lazım deyil. Rusiya eləcə də İran indiki halda Türkiyənin Azərbaycan və Türk dünyası ilə coğrafi birləşməsinin şərti turan telerotasiyasına niyə şərait yaratsın? Bu yalnız o vaxt mümkün ola bilər ki, Azərbaycan Avrasiya İqtisadi İttifaqına üzv olsun. Türkiyə öz növbəsində Avro-Atlantik məkandan qopub öz gələcəyini Rusiya və İranla birlikdə Avrasiya proyektində görsün, yəni 9 ballıq geosiyasi zəlzələ. Amma bu proseslər göstərir ki, Putin Rusiyası bu ehtimalı heç də imkansız saymır və həmin tektonik hərəkətlənmələri tətikləyərək siyasət yeridir. İstisna deyil ki, Türkiyədən də ümidverici mesajlar alıbdır. Ümumiyyətlə, Rus dövləti ağlı bu mərhələdə çox çevik hərəkət etdi və strateji oyun quruculuğu bacarıqlarını nümayiş etdirdi. Müharibədən əvvəl bölgədəki vəziyyəti təsəvvür edin. Rusiya Qafqazını itirdi. Moskva Gürcüstanı çoxdan itirib və Cənubi Asetiya istiqamətindən cəbhələri arada qabağa sürüşdürmək heç nəyi dəyişmir. Ermənistanda xüsusən gənc nəsil ermənilərin arasında nüfuzlu ciddi eroziyaya məruz qalan Rusiya 2018-ci il May inqilabı ilə İrəvan taxtacını da itirdi. Azərbaycan İctimai Rəyində Moskva hələ 20 yanvar 1990-cı ildə ölmüşdü. Azərbaycan hakimiyyəti üzərində isə hər nə qədər təsir gücünə malik olsa da bu təsirini institutlaşdıra bilməmişdi. Bizim qələbəmiz ermənilərin sarsırdıcı məğlubiyyəti və iflası ilə bitən müharibənin yekununda Rusiya öz ordusunu buraya yeridib, Azərbaycan üzərində institusional təsir təzyiq aləti yaratmış oldu. Ermənistanı isə daha sıx özünə bağladı. İctimai rəylər Moskvanı daha da çox narahat etmir. Rus dövlət ağlı agresiv əhval ruhiyyədəki Biden hökumətinin qurulması ərəfəsində çox sürətli hərəkətə keçərək öz cənub-qərb sərhədlərində həyatı maraq zonası saydığı Qafqazda qərb ekspansiyasına qarşı bir müdafiə səddi yarada bildi. Biz də bu səddin içindəyik. Putin ötən günlərdə baş redaktorlarla güya qapalı görüşündə 2020-ci ildə Fassovet məkanında Rusiyanın mövqelərini gücləndirməyə nail olmasının özünün ən böyük nailiyyətləri sırasında qeyd edib. İndi ən önəmli sual bu yeni reallığın nə qədər uzunmüddətli olacağıdır.